Atarlan ne haber var? Didəmi, cəbhədə gəlmişəm, cəbhədə qəhrəmanlıq göstərmişəm, qumbaranın üstünə tullanmışam. Nəsə mən buna heç nə demədim, amma elə bil ki, öz-özümə fikirləşdim ki, ay Allah, bu uşaq nə danışır görəsən, necə yəni qumbaranın üstünə tullanmışam. İnanmadım da, nəsə məzuniyyəti bitdi də, getdi, onun cəbhədə olan, hətta komandiridir, bu cılız oğlan qumbaranın üstünə tulladı. Ondan sonra dedim ki, ay, bu uşaq düz deymiş də, həqiqətən geyib özünü odun alovun içinə atıdı, qumbaranın üstünə atıdı. Təsəvvür edin, qərar vermək üçün cəmi bir neçə saniyəniz var. Ya hamı ölməlidir, ya da bir nəfər. Tərlan Həsənov düşünmədən döyüş yoldaşlarını xilas etmək üçün qumbaranın üzərinə uzanır. Partlayışdan sonra huşsuz qalır. Dostları onun şəhid olduğunu düşünür. Ancaq xoşbəxtlikdən üzərində olan bronjilet və rabitə vasitəsi onu ölümdən xilas edir. Döyüş yoldaşları mərdlik salnaməsi yazdığı həmin vaxtdan sonra ona qumbara Tərlan ləqəbini verirlər. Mən bu əl qumbarasını gördüyüm zaman həmin əl qumbarasını ilk ağlımdan keçən o oldu ki, mən şəhid oldum. Və mənim əsgər yoldaşlarım şəhid olmasın deyə ilk ağlıma gələn oldu ki, bunların ailələri, əsgər yoldaşlarının ailələrinin gözləri yaşlı qalmasın. Bu zaman özümü atdım qumbaranın üstünə, qumbara partladı. Bundan sonra şok vəziyyətində oldum bir müddət. Bu qədər. Bundan sonra xatırlaya bilmədim. Əslən Şəki rayonu Baş Rəzid kəndindən olan Tərlan Həsənov uşaq vaxtlarında öz bacarığı, çalışqanlığı ilə seçilib. Texniki universitetin məzunu olan Tərlan ali təhsilini başa vurduqdan sonra həqiqi hərbi xidmətə yollanıb. Çəkisi az olduğundan ona hərbi xidmətə yararsız olduğunu deyiblər. Lakin Tərlan təkidlə hərbi xidmətini keçmək istəyib. Həqiqi hərbi xidmətin başa çatmasına 3 gün qalmış isə vətən müharibəsi başlayıb. Tərlan da müharibənin ilk günlərindən döyüşlərdə iştirak edib. Şef onu qaytardılar, ay bir qanışarlıqda. O gənə ədəviyyət getdi ki, mən deyib xalqıma xidmət edəcəm. Torpaqlarımızı almalıyam, mənim qonşum da bir şəhid olan var da. Əhmədov Sərdar Feridun oğlu, bu qonşum nədir? Deyir, o qanı yerdə qalmalıdır öyle. Deyirdi ki, olsam şəhid mən olum. O bir analar niyə ağlar qalsın ki? Elə olub özün qumbaranın üstünə atıbdır. Mən çox fəxr edirəm oğlumla. Bu nəslin Tərlanla yanaşı daha 4 üzvü də vətən müharibəsində iştirak edib. Onlardan Azərbaycan ordusunun baş leytinantı Elsevər Şirəlzadə Füzuli uğrunda gedən döyüşlərdə yaralanıb. Xüsusi raket kompleksində xidmət edən Elsevər düşmənin bir neçə dayaq məntəqəsini məhv edib. Xüsusi texnikada xidmət edirdim raket kompleksində. Yəni həmin kompleks vasitəsilə düşmənin dayaq məntəqəsini məhv etmişəm. Yəni hücum əməliyyatı vaxtında yanma düşən minatan mərmisi nəticəsində yaralanmışam 5 nahiyədən. Ondan sonra döyüş davam etdirə bilmədim. Yəni həmin anlarda da nəinki tək mənim, elə bütün şəxsiyyətin düşüncəsi tək oydu ki, döyüşdən sağ çıxmaq yox, sadəcə qələbə qazanmaq, irəli getmək. Ölən şəhidlərin qarşısında baş əyirəm. Çünki həmin şəhidlərin və müzəffər ordumuzun qabiliyyətidir ki, biz bugün həmin fərəhi yaşayırıq. Bəli, Azərbaycan ordusu. İgidlərimiz dastan yaza-yaza düşməni torpaqlarımızdan qovub çıxardı. Bu dastan Azərbaycanın şanlı tarixinə zəfər kimi yazıldı. İllər keçəcək, nə bu dastanlar unudulacaq, nə də bu dastanı yazanlar tarixə qovuşacaq. Azərbaycan daima onları yaşadacaq və fəxrlə anacaq.